Bəli. 8 numara. Belə özünə ruhiyyə oxuduranlar onlar o var olan. Yoxdur. Deməli hədisdə gəlir ki, Allah Resulü deyir sallallahu aleyhi ve sellem deyir, bana deyir peygamberler gösterildi. Elə peygamber var idi ki yanında 1-2 nəfər var. Elə peygamber var yani 3-9 nəfər olacaq qiyamət günündən danışır. Elə peygamber olacaq yanında heç kim yoxdur. Görsən indi əmi deyir ki övladım, peygamber var ömrü boyu dəvət eləyib, yanında heç kim yoxdur. Amma bu elhamdülillah üzərinə düşən eləyib. O övladları da ola bilər olsun onlar içində. Ailəsi də heç kim yoxdur yanında. Heç kəs dəvətini icabət eləmir. Peygamberdir. Deyir, sonra mənə bir ümmət göstərildi, çoxluq, bir toplum göstərildi. Elə bildim ümmətini, mənə dedi ki, yox, bu Musa və onun qövmüdür. Sonra ondan da böyük bir toplum göstərildi. Dedilər, bu sənin ümmətindir. Onların arasında 70 min nəfər var ki, sorğu sualsız və əzabsız cənnətə girəcəklər. Bunu deyir Peyğəmbər sallallahu aleyhi ve sellem keçir otağına. Müsəlmanlar öz aralarında müzakirlər. Görürsən bunlar kimlərdir? Bu fəzilət sahibləri, soru sualsız və əzabsız. Təsəvvür edirsən nə deməkdir bu? Yəni soru sual yoxdur, Allah bunu soru sual eləmir əməllərinə görə. Əzab yoxdur, bir baca cənnətdir. Xoşbəxt insana bax. Bir qisim müsəlmanlar deyirlər ki, bunlar yəqin Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrdir, onunla yoldaşıq eləyənlərdir. Bir qisim insanlar deyirlər ki, bunlar yəqin İslamda böyüyənlərdir. Müsəlman olaraq doğrulublar, şirk eləməyiblər. Çünki sahabələr vardı ki, şirkdən çıxıb, düzdürmü? Cahiliyyət dövründən çıxıb İslamı qəbul ediblər. Deyirlər ki, yəqin bunlar İslamda doğulanlardır, Allah şərik qoşmayanlardır. Beləcə bir neçə variant işlədirlər, deyirlər. Bir neçə variantlar deyirlər. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem bundan qarşısına çıxır, görür ki, bunlar belə bir mübahisə ediblər bunlar haqqında. Bu 70 min nəfər kimdir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onlar o kəslərdir ki, "Dirhumullezina la yastarqun" وَلَا يَكْتَبُونَ وَلَا يَتَطَيَّرُونَ وَعَلَى رَبِّهِمْ يَتَوَكَّلُونَ Bunlar o kəslərdir ki, özləri üçün ruqiyyə istəməzlər, özləri üçün. Yaralarına dağ basmazlar, uğursuzluğa inanmazlar və yalnız Allah'a təvəkkül edərlər. Sahabilərdən biri deyir ki, Uqqaş ibn-i Məhsən deyir ki, ey Allah'ın Rasulü, dua elə ki, mən də onlardan olub, deyib, sən onlardansın. İkinci birisi qalxır deyir ki, ey Allah'ın Rasulü, dua elə, mən də onlardan olub, deyir ki, Uqqaş artıq sənə qabaqladı. Bu da bir artı deyim oldu. Kimdən sevindir ki, artıq sənə Uqqaşa qabaqladı. Yəni Allah Rasulü artıq qapını bağlayır ki, hamı durub istəməsin. Qoy hamı əməl elmi həris olsun. Özünə ruqiyyə istəməz nə demək? Ta ki, insan xəstələnib və ya sehr olunub və ya gözləyib və s. belə, cin toxunub və s. Özü oxumur, deyir ki, filan kəs gəlsin mənə soxsun, o raqidir, ruqiyyə eləyəndir. Və yaxud da ruqiyyə eləyəndir, deyir, salih bir insandır, gəlsin mənə ruqiyyə eləsin də. Bax, bunu istəyirsə özü üçün. Bu insan, bu caizdir, istəmək olar. Haram deyil. Lakin o 70 min nəfər olmaqdan özü məhrum elədin. İcazəldir, özüvə kimisə deyə bilərsən, gəmənə ruqiyyə elə. Bu hədis hansı babda gəlir? Bilsən, bu Muhammed Abdülvahab bunu öz kitabı tövhidində gətirir. Bunu tövhidin fəziləti babında gətirir. Tövhidin fəziləti. Yəni bu gör necə tövhidləri möhkəm olur ki, güclü olur ki. Yəni heç kəsin ruqyasına ehtiyac yoxdur. Qəlbi Allaha bağlıdır. Bizdə adamlar var, ruqyası olmasa özü macəmə falan kəs sarın gəlsin mənə ruqya eləsin. Qəlb bağlanıb ona. Amma tövhidi haqqı ilə yaşayan insan deyə ki, mən Allahdan başqa heç kəsə ehtiyacım yox. Kimsə qəlb oxusa problem yoxdur. Oxu gəlsin oxusun. Amma sən çağırma, sən istəmə. Çünki qəlb ona bağlanır, istər istəmək artıq bu nədir? Müalicənin gecikməsinə səbəbdir. Niyə qəlb ona bağlanır, ruqiyyətiyə, qəlb ruqiyyə eləyəcək. Səbəbə daha çox bağlı, o səbəbdir. Amma o səbəbi yaradan kimdir, o səbəbi göndərən kimdir? Allahdır. Qəlb ancaq Allaha bağlanmalı. O səbəb var, yoxdur, sənin heç maraqlı olmamalıdır. Oxuyur, sağ olsun. Oxusa da sağ olsun, oxumasa sağ olsun, mən əsas Allahla bağlıyam. Allah səsə mənə bir ayə ilə belə mənə şəfa verər. Qəlb Allaha bağlanmadı, o ruqiyyətçiyə yox, o səbəbə yox. Bax, orada dediyiniz məsələ ondan ibarət. Yəni, özü üçün ruqiyyətçiyə ilə, başqasından ruqiyyətçiyə bilərsən. Gəlbisən ki, misal üçün, Bəhram müəllim, sən qardaşa ruqiyyə eləyə bilərsən, olar. 70 mindən məhrum olmursan. Çünki özü və istəməmsən axı. Başqa bir müsəlman istəməmsən. Çünki hədislərdə gəlir Allah Rəsulü ki, filan kəsə ruqiyyə eləyin. Heç o filan kəsə o fəziyyətdən Allah Rəsulü məhrum eləyər, yox. Cazəlidir, başqası üçün istəyə bilərsən. Özüvə istəmə.
Övladıma istəyə bilərsən, misal üçün, ailəvə, dostluğa, tanışma, lakin özün üçün istəmə. O bir halda nə vaxt istisna ola bilər? Bu adam artıq oxuya bilmir. Elə xəstələr var, xəstəliyin şiddətindən, sehrin deyək ki, gücündən və yaxud da xəstəliyin ağırlığından, qardaş, bu adam nəinki quru gəlir, namaz qılmağı belə bacarmır. Bu halda bu istəsə inşallah ki, problem olmaz. Bak, adi xəstəlidirsə, namaz qıla bilirsənsə, özün zikirləri eləyə bilirsənsə, Quran oxuya bilirsənsə, özün özü ruqiyə elə. Oxu, səbirli ol. Görsə ki, həmən insan o, yəni sehra cadıya düşsən olan insan, görsə ki, şeytan da bu ilə mübarizə aparır, qoy güc gəlsin ona. O zəifdir. O zəif, sən güclü olsan, ixlaslı olsan, tövhidin kamil olsan, sən ona qalib gələcəksən. Təbii, bu da bir imtihandır. Allah Taala bəzi qullarını müxtəlif xəstəliklərlə imtihan edir. O da bir xəstəliyin növüdür. İndi ondan müalicə olunmayan yollar da ki, dedik ki, ruqiyyədir və s. bu səbəblərdir. Hər bir halda gözəl qardaşım, əgər özün üçün istəməmsənsə problem yoxdur. Özün üçün istəsən də belə, haram deyil, lakin özü o fəziliyyətdən məhrum eləmsən.